Türkiye Yunanistan'ın tehditlerine karşı susmayacak. Telegraf.com haber verir ki, bunu Türkiye Xaricişler Naziri Mevlut Çavuşoğlu deyib. Yunanistan mənfi adımlar atır. Bu barədə susmağımız mümkün deyil. Yunanistan silahsızlaşdırılmış adaların hərbləşdirilməsindən əl çəkməlidir. Ya Yunanistan geri addım atacaq, ya da biz lazım olanı edəcəyik. Prezidentimiz bir gecə qəfil gələ bilərik dedikdə bunu nəzərdə tutur. Bizə qarşı təhdidlərə susmağımız mümkün deyil. Həm hüquqi müstəvidə, həm də meydanda lazımı addımı atmağa davam edəcəyik. Külək əkən tufan biçər. Əgər sülh istəmirsinizsə, bir gecə qəfil lazım olanı edəcəyik, nazir bildirib.